İmam Sadiq də buyurur ki, burada Həzrəti Adəmə Allah öyrətdi mənasında idi. Yəni, məsumların adını öyrətdi. Və başqa bir yerində də ki, bu ayənin ki, buyurur ki, Allah mələklərə öyrətmişdi. Yəni, mələklərə demişdi. Mələklər artıq üçün bilirdilər deyə bu imtihandan bu idi ki, mələklər təlim keçdi. Nə ilə? Allah insan ondan qabaqki xüsusiyyət və xarakterdə bir varlığın baxdılar, gördülər ki, bunlar bu işlərin sahibi və müəllifidirlər. Və dedi ki, bu insan ki, sən onda yaratmışsan, həmən xüsusiyyətlər də var, gözü var, qulağı var, burnu var. Çünki Həzrət İmam Zeynalabdin Aleyhisselamdan soruşdular ki, ya İmam, bu Adəm nəsli ki var, bu Adəm nəslindən qabaq Adəm nəsli olub, İmam dedi, Allah sənə 100 il verə ömür və nəfəs alasan deyəsən Adəm, verəsən deyəsən Adəm. Hər nəfəs alıb verməyin bir Adəm nəslini bildirə. Nəfəsin tükənər, amma Adəm nəsli tükənməz. Yəni, çox Adəm nəsli olub bizdən qabaq. Amma Həzrət Adəm nəsli ki, biz ki varıq, bizim babamız 9500 il, 9000 tarixi var cənnətdən düşmə. İndi ondan qabaq yaradılmasında nə qədədir? Tarix hələ tarixdir də, tarix qədim olan, onun ya məsum dəqiq deyər, ya da şeylə Qur'ana söykənərsən, ya da Bastan ki deyirlər, yəni qədim o tarixi mənbələrə baxanda, yəni daş, divar, bu kimi yerlərə, nəyin ki kitablara baxanda onların əsərindən bilirsən nə qədər. Amma bəzi qazıntılardan görürsən ki, insanları tapırlar cəsədini ki, milyon il tarixi var. Bu deyir, Həzrəti Adəm nəslindən olanlar deyir. Sadəcə eyniyyət var. Allah deyir ki, insanı neynədir? Oxşarını yaradmışdı. Yəni, o xilqətdə oxşar yaradmışdı. Yəni, belə bir xüsusiyyətdə varlıqlar var idi. Ona görə mələklər dedilər ki, Allah, sən bu xüsusiyyətdə bir varlıq yaradırsan ki, bir zaman belə bir xüsusiyyətdə olan varlıqların əlindən fəsaddan başqa bir şey gəlməmiş. Təbiət dedi, Allah bir dəqiq olar, dedi, buyur. Dedi, Allah, bu nə qədər kişi kimi sözünün üstündə dursa, mən bundan itaət eləyəcəm, təbiət dedi. Hətta insan Allahdan o qədər itaət eləyəsə, eşitmişsiniz, görmüşsünüz, bilirsiniz, filan seyid, valla seyidin ancaq alnına yazılmır. Siz də eləyə bilərdiniz. Filan seyid yağış yağırdı, su aparırdı, işarə elədi, yağış dayandı. Filan seyid yağış yağmırdı, papağını atdı yerə, yağış yağdı. Bunlar hamısı olub, ha, boş-boş söz deyil, olub. Olub bunlar hamısı. Yəni, təbiətə əmr eləyir. Yağış dayanıb, tufan kəsib, bunlar hamısı. Niyə? Allahdan o həddə itaət edir. İmam Sadiq Aleyhisselam gördü ki, səhabələri ilə şir hücum eləyəndə imamı gördülər, səcdiyə düşdülər. Ayaqların sürünə-sürünə imama tərəf gəldilər. İmam başını sığalladı şirlərin, şirlər daldara çıxıb getdilər. Hamı təəccüb eləmişdi. Hətta deyir, biz dalında gizləmişdik imamın səhabələr. İmam dedi ki, niyə təəccüb edirsiniz ki, əgər insanlar haqqında Allahdan itaət eləsəydilər, Allah bütün canlıları onun itaətinə keçirdir. Heyvanlar sizdən itaət eləyərdi. Nöşün görürsən ki, bəzən bir filan kəs it hücumur, çünki gəlir onun yanına çatanda səsini kəsir, şəxsiyyətdir. Çünki özünə dəyər verib. Niyə? Çünki Allahın yanında it onu tutsaydı, parçalasaydı, deyərdi, Allah nə oldu, mənə söz vermişdin. Amma da birdən o deyə bilər, ay Allah nə oldu söz verdi, Allah deyir, sən elə üzdə özü belə aparırdın, yalandan maşın nikliqin vardı, içəyə tutur. Hətta şeytan elə bir günahlar ki var, sən eləyirsən, sənin o elədiyin günü sən deyəndə şəxsi demirəm, ha, yəni insan. Bəzən insan elə günahlar eləyir, şeytan deyir, əstəğfurullah, əstəğfurullah. Əstəğfurullah deyir. Hətta bir düzəldiblər lətifə ki, bir nəfər ki, deyir ki, filan işi görürmüş, deyirlər, niyə bu günah elədin? Dedi, şeytan mən azdırdı, şeytan çıxdı, dedi ki, yalansan, mənə gələn lənət sənə gəlsin. Mən bu priyomları bilmirəm. Heç bunları mən bilmirəm. Sən hardan deyirsən, mən şeytan azdırıb sən?